İyunun 18-nə dək davam edəcək 9-cu Qlobal Bakı Forumunda qlobal dünya nizamını təhdid edən mühüm problemlər, o cümlədən dünyada təhlükəsizliyin və sülhün təmin olunması üçün perspektivlər və digər mövzular müzakirə olunur. Forumun gedişatı ilə bağlı son məlumatlar almaq üçün əməkdaşımız Sədaqət Süleymana bağlanırıq. Hər vaxtınız xeyir Sədaqət. Eşidək məlumatlarınızı. Salam, hər vaxtınız xeyir olsun. Sizi və tamaşaçılara salamlayırıq. Hazırda 9-cusu reallaşdırılan Qlobal Bakı Forumu öz işini davam etdirir. Elə bu dəqiqələrdə 6-cı panel müzakirəsi davam edir və bilirsiniz ki, bu tədbirə 50-dən çox ölkədən mötəbər qonaqlar qatılıb. Sabiq baş nazirlər, prezidentlər, həmçinin gənc liderlər iştirak edirlər və panel müzakirələrində bir sıra önəmli məsələlər müzakirə edilir və hazırda mənim yanımda Moruşandan olan gənc lider Zahim Ələm var. Və mən istəyərdim forumla bağlı onun fikirlərini sizlərə təqdim edim. Good day. I would like to ask you about this forum. What did you say about work of this forum? Yeah, I think the subject is very, very important because today when we talk about peace and security, it very much affects the whole world and only this part of the world. Mən demək istərdim ki, bu forum çox əhəmiyyət kəsb edir, çünki dünya təhlükəsizliyi və sülhlə bağlı vacib məsələlərə toxunur. In particular, when we talk about climate change today is a very much a global problem, a very, very complex problem, where the dimensions are in constant shift, and there is no peace without action on climate change. Dünyada sülh çox əhəmiyyət kəsb edir və sülh olmadan, sülhə daha barəsində danışıqlar olmadan onu qoruyub saxlamaq qeyri-mümkündür. So as a youth here today, I'm very interested in the subjects of peace, security and climate change because we should remember that we are borrowing the future from our children and not lending it to them. So it's extremely important that we are here today. Mən gənc bir lider olaraq ətraf mühitin qorunması, təhlükəsizlik və sülh mövzularına çox maraqlıyam və səbirsizliklə onlar haqqında daha çox öyrənməyə gözləyirəm. Thank you so much. Təşəkkür etdik qonağımıza. Beləcə onun fikirlərini sizlərə təqdim etdik. Təbii ki, forum bugün çərçivəsində, belə deyək, bu daha sonra da panel iclası baş tutacaq. Yəni, bugün ümumilikdə 4 panel iclası keçirilmiş olacaq. Bununla da forum ikinci gündə öz işini yekunlaşdırmış olacaq. Belə çatdırmaq istədiyimiz məlumatlar bunlar idi. Buyurun, söz yenidən sizdədir. Təşəkkür edirik sizə, Sədaqət.